Niyə qəmə bataq biz bu dünyada? Bu kədər, bu qüssə nəyinə gərək? Sevinclə döyünsün sinəndə ürək. Sevinclə döyünsün sinəndə ürək. Səni niyə görüm mən göz yaşında? Oturaq sevgilim ocaq başında. Axşamlar beləcə duraq üz-üzə. Baxaq saatlarla, baxaq göz-gözə. Baxaq saatlarla, baxaq göz-gözə. Xoş sözlər eşidim sənin dilindən. Məni gəl, ayırma öz tarəyindən. Yolumuz çil-çıraq zərişim. Baxma uzaqlara fikir xəyalı. Görmək mən səni dərdli məlalı. Səpilsin başına zərddən dən danış. Unudub kədəri sevincdən danış. Unudub kədəri sevincdən danış. Səni niyə görüm mən göz yaşında? Sevgilim ocaq başında. Axşamlar beləcə duraq üz-üzə. Baxaq saatlarla, baxaq göz-gözə. Baxaq saatlarla, baxaq göz-gözə. Xoş sözlər eşidim sənin gəlir ki, Elzan xanımda bir nəsə belə sehirli bir aləmi var onun. Belə sehirli, belə əsrarəngiz musiqi aləmi Əncək var. Rəmiz bəy, bu sehirli aləmin də, yəni yaradıcılığın körpəlik çağıdı olur. Və çox mühümdür o körpəlik çağında, yaradıcılığın körpəlik çağında kim birinci dəfə sənin əlindən yapışır və səni dünyaya, bu dünyaya gətirir. Yəni, bugün bizə çox böyük bir qabahət olardı əgər Şövkət xanımın adını yadımızdan çıxartsaydıq. Niyə? Çünki mən bildiyim kimi,
birinci mahnısını. İlk mahnısını. İlk mahnısını Ərzə xanıma Şövkət xanım oxuyub. Və çox çox mühüm bir şeydir ki, hələ heç yerdə adı çəkilməyən Ərzanın, yəni hələ sayılmayan Ərzanın Şövkət xanım kimidir nəhəng. Mən yadıma gəlsin, evinizdə o barədə dedi ki, mənim Ərzanın iş mahnısını mən oxumuşam. Bir nəhəng müğənni. Bağrına bastı, evladı kimi. Ürəkdir, onda da bilirsiniz, çətin idi, çox çətin idi, söz çətinliklə keçirdi. Mən bilirəm Şövkət xanım birinci dəfə o analıq hissi ilə, o, bu hər sahədə Şövkət xanım Ərzəyə analıq elədi. Mən sənin yanına qışda gəlir, çiçək axtarırdım, gəzdim hər yanı. Çiçəyə xardırdım, gəzdim hər yanı. Hər tərəfə yaz qar, gül çiçək hanı. Qapıb edir çəkdən, axır ki dərdim. Qapıb edir çəkdən, axır ki dərdim. Söylədim ki, baharda sənə bir dəstə bağlarım yaz günlərində. Budur ki, ola salıb dağı qışı mən, sənin görüşünə gəlmişəm yerə. Gəlmişəm yerə, sənin görüşünə gəlmişəm yerə. Gəlmişəm yerə, sənin görüşünə gəlmişəm. Allah ona rəhmət, rəhmət eləsin, Allah onun o dünyasını versin və mən çox bir arzu ilə sizdən diliyərdim ki, Şövkət xanımın ruhuna bir ikinizdə bir gözəl bir mahnı ifadə edəsiniz. Yəni, öz həmişə o məni yaşadıb, o sizin...